Birləşmiş Millətlər Təşkilatının inkişaf proqramında yüksək vəzifə tutan bir sıra ermənilərin açıq-aşkar anti-Azərbaycan təbliğatı apardıqları məlumdur. Problem onların erməni olmasında yox. Bu təşkilatın əməkdaşı kimi Azərbaycan və Türkiyə qarşı qarayaxma kampaniyaları aparmaları revanşist əhval-ruhiyyəni təbliğ etmələrindədir. Təsəvvür edin, belə bir nüfuzlu təşkilatın işçiləri nəzərdə tutulan etik kodeksi pozmaqla yanaşı, təmsil etdikləri qurumun təhlükəsizlik şurasının mövcud qətnamələrini də heçə sayaraq Ermənistanın qonşularına qarşı ərazi iddialarını dəstəkləyirlər. Bu yaxınlarda bəlli oldu ki, bəzi beynəlxalq dövlətlərarası təşkilatların əməkdaşları onlar təşkilat səviyyəsində olmasa da özlərinin fərdi hesablarında, sosial şəbəkədə olan hesablarında Azərbaycan haqqında, Azərbaycan dövlətinin rekvizitləri haqqında aşağılayıcı ifadələr işlədirlər. Düzdür, bunlar hələ o dövlətlərarası təşkilatların özünün mövqeyi və bəyanatı səviyyəsində deyil. Amma istənilən halda dünya ictimaiyyətində çaşqınlıq yaradır, narahatlıq yaradır. Çünki onlar konkret qurumların əməkdaşlarıdırlar və onların açıqladıkları mövqeyi, sosial şəbəkələrdəki paylaşımları həm də həmin beynəlxalq qurumun mövqeyi kimi anlaşılır və dünyada çaşqınlıq yaradır. Götürək elə təşkilatın inkişaf proqramının hazırda Şimali Makedoniya üzrə rezident nümayəndəsi Armin Qriqoryanı. Fəaliyyətinə nəzər saldıqda BMT-də qarayaxma üzrə dırnaqarası fəal əməkdaşlardan olduğu görünür. Belə bir işçinin təşkilatın prinsiplərini pozmasından sonra gözlənilən idi ki, onun fəaliyyətinə ya imkan verilməyəcək, ya da işindən kənarlaşdırılacaq. Lakin müharibədən sonra Arminin BMT-də vəzifəsi böyüdüldü. İstanbulda müşavir idisə Şimali Makedoniyada rezident nümayəndə təyin olundu. Bundan sonra Qriqoryan təşkilatın çətirindən qalxan kimi istifadə etməklə Azərbaycan və Türkiyə qarşı fəaliyyətini hələ də davam etdirir. Beynəlxalq qurumlar buna qarşı adekvat münasibət bildirməlidir. Əgər hər hansı bir erməni əsilli, hər hansı bir beynəlxalq təşkilatın nümayəndəsi öz profilində Azərbaycana qarşı hər hansı bir təhqirici ifadə işlədirsə, bu dərhal həmin beynəlxalq təşkilat tərəfindən cəzalandırılmalıdır. Mən deyərdim ki, hətta o işdən azad olunmalıdır. İllərdir Azərbaycana qarşı bir tərəfli ikili standartlar nümayiş etdir. Artıq biz bu ikili standartlara qarşı dəfələrlə çıxış etmişik, yenə də çıxış edirik ki, beynəlxalq təşkilatlar bir mövqeydən, haqqın ədalətin mövqeyindən, beynəlxalq hüquq mövqeyindən çıxış etsin. BMT-nin öz nizamnaməsini pozan əməkdaşlarınla bağlı tədbir görməsi hələ də gözlənti olaraq qalır. Bu səbəbdən ölkənin 50-dən çox qeyri-hökumət təşkilatı təşkilatın baş katibinə etiraz bəyanatı ilə müraciət edib. Onlar bir növ BMT-dəki malik olduqları statusdan sui-istifadə edərək yəni bunu edirlər və bu da təbii ki, bizim haqlı narazılığımıza səbəb olur. Baş katibə bu müraciət hesab edirəm ki, vacibdir. Ona görə ki, ən azından bu məsələləri onun diqqətinə çatdırmaq. Və mən əminəm ki, bu məsələ onun diqqətinə çatdırılandan sonra o artıq müvafiq tədbirlərin görülməsini ən azından yəni başlayacaqlar. Təşkilatın məsələyə hələ də səssiz qalması sanki BMT-nin erməni diasporunun əlində oyuncağa çevrildiyini deməyə əsas verir. Belə olan halda təşkilat öz status və nüfuzunu 3-5 həddini bilməyən dırnaqarası əməkdaşının güdazına qurban verir.